Bakıda külli miqdarda oğurluq edən şəxs saxlanılıb. Dinlən Lent Aza verilən məlumata görə, Səbail rayon polis idarəsinin 9-cu polis bölməsinə iyulun 13-də rayon ərazisindəki mənzillərin birində seyfdən 10.000 manat və 8.000 avronun oğurlanması barədə müraciət daxil olub. Polis əməkdaşlarının keçirdikləri əməliyyat tədbirləri nəticəsində oğurluğu törətməkdə şübhəli bilinən xadimə Bakı şəhər sakini Cabbarova müəyyən edilərək saxlanılıb. Araşdırma aparılır.